Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Azərbaycan idman ictimaiyyətinə ağır itki üz verib. Bir az fanat azı istinadən xəbər verir ki, tanımış idman mütəxəssisi İsmail Abdulqadirov 85 yaşında vəfat edib. Azərbaycan Dövlət Bədən Tərbiyəsi və İdman Akademiyası bununla bağlı nekroloq yayıb. Allah rəhmət eləsin.